Gamar java megubrebo. Kidev ert egret odebu kitkhva pasokhis videoshi ertmanets vkhdebit. Rogor khart. Imedia kargat khart am kharebis, tsvimebis, cheka kukhilebis da ase shemdeg miukhedavat. Aziz dostlar, salam, hoş gördük her birinizi. Daha bir sual cevap videosunda biz yeniden görüştük. Artık qeyd etdiyim kimi sual cevap videolarımız her hafta olacak. Çok belə böyük danışmaq istemiyorum ama bəzən olmaya da bilər. Ancak çalışacağım ki siz her 5. günü mənə Instagramın vasitəsilə öz suallarınızı ünvanlayasınız. Mən isə bazar günləri bu suallara video vasitəsilə cavablar yayımlayam. Elə isə vaxt itirmədən gəlin suallarımıza, sonra cavablarımıza keçid alaq. Deməli, birinci sualımız anonim qalmasını istəyən bir şəxsdən gəlir. Polisə zəng vurub biri məni narahat edir, necə deyə bilərəm, şikayətçiyəm. Deməli, polisə zəng vururuq 112-yə və belə deyirik. Baxır, kim sizi narahat edir? Məsələn, qonşu narahat edir sizi. Qamarcoba, mezobeli, macuxeps, macuxeps narahat edir. Və yaxud, nə bilim, kimsə, viğaca kimsə deməkdir. Viğaca, bla bla, macuxeps. Da, mində amis şəsaxib qanıva çıxadı. Yəni, bu haqda sözümü demək istəyirəm, ifadə etmək istəyirəm bunu. Sırf şikayətçiyəm sözü yoxdur. Şikayət var, məhkəmədə şikayətçi olan şəxslər var. Ancaq belə zəng edib polisə mən şikayətçiyəm deyə bilmirsiniz. Deyirsiniz ki, mən ifadə etmək istəyirəm bunu. Bu narazıçılığımı, bu etirazımı bildirmək istəyirəm. Və ona görə də zəng edərkən deyirik ki, mində amis şəsaxib qanva çıxadı. Bu haqda bildirmək istəyirəm. Bu haqda sizə etirazımı, narahatçılığımı bildirmək istəyirəm. Şarifova Q yazır ki, təcili yardıma, təzyiqi yüksəkdir necə deyirik? Təcili yardım barədə biz keçən dəfə videomuz oldu bizim. Orada artıq necə zəng etmək lazımdır, yəni söhbətə necə başlayırsan, nə sual verə bilər, necə cavab vermək olar. Və sonuncu sual belə ola bilərdi ki, məsələn, xəstənin, pasiyentin nəyi var? Rəcuxəbs pasiyens. Rəsçirs pasiyens. Burada cavablardan biri Şarifovanın yazdığı kimi ola bilər. Məsələn, təzyiqi yuxarıdır. Mağalit nevə aks. Və yaxud əksini necə deyə bilərik? Təzyiqi aşağıdır. O da eyni dərəcədə təhlükəlidir. Dabali tnevə aks. İkinci sual gəlir həmin şəxsdən. Mən əşyalarımı tapa bilmirəm. Mə ver vəllob nivtəps. Ancaq öz əşyalarımı mə ver vəllob saqutar nivtəps. Amma saqutar deməyə ehtiyac varmı sizcə? Yəni, durub başqalarının əşyalarını axtaran deyilsiniz. Yəni, özü əşyanızı tapa bilmirsiniz. Ona görə də məveri boğulub niptəbs. Növbəti sualımız yenə anonimdən gəlir. Küsmək feylini yaza bilərsinizmi? Məsələn, mən səndən küsmüşəm. Mə şən qaqəbudə. Qabudva küsmək. Mə vəbudəbi, şən əbudəbi, is əbudəbə. Çvən vəbudəbit, tqvən əbudəbit, isini əbudəbiyən. Necə bir qəribə fiillər deyildikcə insana xor gəlir. Ancaq müxtəlif insanlar məndən küsür. Məsələn, şən mə məbudəbi, is mə məbudəbə, tqvən mə məbudəbit, isini mə məbudəbiyən. Müxtəlif şəxslər səndən küsür. Mə şən qəbudəbi, is şən qəbudəbə. Çvən şən qəbudəbit. İsini şən qəbudəbiyən. Müxtəlif şəxslər ondan küsür dedi artıq. Müxtəlif şəxslər bizdən küsür. Şən çvən qəbudəbi. İs çvən qəbudəbə. Tqvən çvən qəbudəbit. İsini çvən qəbudəbiyən. Müxtəlif şəxslər onlardan küsür də ondan küsmək kimi eynidir. Keçmiş zamanda deyək sadəcə ondan küsməyi. Mey mas qəbudə, şən mas qəbudə, is mas qəbudə, çən mas qəbudət, tqvən mas qəbudət,
ისინი მათ გაებუტნენ. Gelecekte ise მე მას გავებუტები, შენ მას გაებუტები, ის მას გაებუტება. Çven mas gavebutebit, tkven mas gavebutebit, isini mas gavebutebiyan. Men şen gagebute, men sene küstüm. Abuzer'den gelir bir sual. h.abuzer01'den. İt hürer kervan keçer. Bunu çok aktarmaya ihtiyaç kalmadı. Aslında istifade etmediğim söz ama internette atılar sözleri de yaktaranda hem de ilgi çıktı. Ki o linki buraya atacağım. Siz de bakabilirsiniz. Zagli hebs karavani midis. İt hürür, kervan gedir. Hürer, geder değil. İti an çomağı hazırla. Bunun mənası, əgər iti anan kimi iti anından çıxırsa, həmin dəqiqə gəlirsə, budursa, onda cağlıq səni bazeo deməliyik. Ancaq əgər bunun mənası iti an ancaq ondan gələn təhlükəyə də həmişə hazırlıqlı oldursa, onda cağız miyulakuce Jogski xelidan nugaq deb. Zağls miulakutse Jogski xelidan nugaq deb. Yəni güvən ancaq yoxla kimi bir şey. Abuzerdən daha bir sual gəlir. Bir şeyə sahib olmaq deyil, layiq olmaq önəmlidir. Rağatsis plobazı medat misi damsaxureba mişnelovani. Yəni hərfi mənada belə tərcümə etdim sözbəsöz. Abuzerdən daha bir neçə sual gəlir. Cahil, cahil sözünün mənası umetari. Ancaq uvici, qaunatlıbeli demək də olur. Baxır, necə bir cümlədə deyəcək. Anlaşılmazlıq oldu. Qaugebroba moxta. Qaugebroba moxta. Telefonda xət yoxdur, yəni çəkmir deyirik. Telefoni ar icers. Dacərə hərfi mənada tutmaq deməkdir ki, uyğundur telefon, tutmur. Telefonu arayacağız. Anonim kalmak isteyen bir şəxs yazır. Məsələn, restorandasan, garsona deyirsən ki, hesabı ala bilərəmmi? Adqar işi şeydilə, ba, hesabı olarmı? Yine anonim, bu aralar başım çox qarışıqdı. Estğəbi daqavə buli var. Hərfi mənada məşğulam deməkdir. Ancaq, məsələn, başım qarışıqdı nə mənada? Əgər qaça-qaçdayamsa, qaça-qaçda olmaq, məsələn, mən qaça-qaçdayam. Qadar benebzi var. Qadar benebzi xar. Qaça qaçdasın. Yenə anonim, Allah bizi nankör insanlarla sınamasın. Xmertma ar qamuq vçados umaduri adamiyani bit. Ya da daunaxavi adamiyani bit. İkisi də nankördür. Anonim, Gürcü dilində öylə fiillər var ki, üç zamanda da çox farklı yazılır. Onlardan bir iki deyə bilir misin? Bəli, çox farklı olan fiillər var. Məsələn, mivdi var, gedirəm, avedi, getdim, aval gedəcəm. Çox fərqlidir bir-birindən. Ki, biz bilirik ki, əksər vaxtlarda indiki zamanın önünə feil önünü artıranda gələcək zaman olur. Məsələn, vıcam, yeyirəm. Ancaq bunun feil önü var özünün başlanğıc formada. Bu, şedi, şevcam edəndə gələcək olur. Cam, indi şevcam gələcəkdə. Ancaq bəzi feillər var ki, bəli, tamamilə dəyişir. Bunlara daha çox qaydasız feillər deyilir. Məsələn, vzi var. Varla bitənlər buna aiddir. Vzi var. Otururam. Davcəki. Oturdum. Davcıdəbi. Oturacağım. Belə feillər də var. Bu barədə ətraflı gələcəkdə feillər videosunda danışacaq. Yenə polis barədə suallar. Artıq buna cavab verdim. Şikayət etmək barədə. Seymur yazır. Əvvəla salam. Bizdə atalar söz var. Uşağı buyur arxasınca yür. Belə bir yür deyə o gürcülərdə var mı deyir, belə bir deyim, nə tər deyilir. Gürcü dilində belə bir deyim var mı bilmirəm. Yəni, görürsünüz bilmədiyimi də deyirəm. Yəni, bəlkə də qarşılaşmışam, indi ağlıma gəlir. Bəlkə də ümumiyyətlə qarşılaşmamışam. Ancaq nə vaxtsa söhbət daxilində ağlıma gələrsə, söhbət əsnasında mütləq şəxsən sizin özünüzdə də bildirə bilərəm. Statusda yaza bilərəm bu barədə. Mədinə yazır. Əsasən feillər qramatik, yəni çətinlik çəkdiyimiz əsas hissədir deyə düşünürəm. Bəli, feillər barədə indi danışa bilmərəm. Ancaq qısa suallara cavab verirəm indi. Gələcəkdə sırf feillər barədə videolarımız çox olacaq ki, olur da. Ayrıca çəkmirəm videoları mən. Yəni, mövzu daxilində öyrənirik, əziz Mədinə. Nar yazır və bir neçə rəqəm var sonra. Bağışlayın, əlim dəydi. Gürcücə necə deyilir? Tərcüməsini deyə bilərsiniz. Bağışlayın, əlim dəydi. Bodişi xəlidamecirə.
Elimdeydi. Bağışlayın, elimdeydi. Anonim. Mən ən çox səhv elədiyim sözlərin arxasında s şəkilçisi artırmaqdır. Baxın, danışa bilərsiniz. Mən sonda s hərfi artırılırsa, deməli, mitemiti haldadır. Ya da nəticə obiti haldadır. Yönlük və yiyəlik. Sonda ikisi də s ilə bitir, amma biri isti, biri s-dır. İsmin halları barədə ayrıca videomuz olacaq. Orada çox aydın baş salacağım, narahat olma. Anonim. Xayiş, bir də subyekt-obyekt haqqında ətraflı danışardınız. Subyekt-obyekt haqqında da görücü dilinə aidiyyəti yoxdur bunun. Ümumiyyətlə, bütün dillərdə subyekt var, obyekt var. Bu barədə də danışacağım. Sevindirmək feylinin 5 zamanda və silmək feylini yerləşdirsəz çox yaxşı olar. Deməli, sevindirmək və silmək. Me vaxarəb, şen axarəb, iz axarəbs. Çün vaxarəbs, tkvən axarəbt, isini axarəbən. Bu hamımız onu sevindiriksə. Ancaq şen me maxarəb, me şen qaxarəb, şen masaxarəb, iz şen qaxarəbs, iz çün qvaxarəbs. Kven çün qvaxarəbt. Şen çün qvaxarəb. Və keçmişdə me qvaxarə, şen qaxarə, man qaxarə, çün qvaxarə, tkün qaxarə, mat qaxarə. Gələcəkdə me qvaxarə, şen qaxarə, iz qaxarəbs, çün qvaxarə, tkün qaxarə, isini qaxarəbən. İndiki və gələcəkdə sevindirdiyimiz hər nədirsə mitimit yönlük halda olmalıdır. S ilə bitəndə me qvaxarə baus, me qvaxarə baus. Me qvaxarə Bavşvi. Şarifova yazır yenə, səndən küsmüşəm. Məşən qaqəbudə. Daşımaq, məsələn, çanta. Dareba. Mə vadarım çantas. Amma vadarəb eyni zamanda sürmək də deməkdir. Məsələn, meyvadarəb mankanas. Yenə Şarifova yazır. Azərəcə olduğu kimi Gürcədə belə bir ifadə varmı? Olub olmadıq yerdə danışmaq. Bilmirəm. Düşünürəm, amma ağıma gəlmir hal-hazırda. Ağıma gələndə yazacağım. Qolqan ula barakob. Hər yerdə danışma. Mağazada Salaroda oturan yox digər işçiyə, yəni konsultant yəqin ki, nəzərət durur. Elifalel yazır. Ən çox hansı sözlərdən istifadə edir? Baxır, məsələn, soruşa bilərlər ki, Rodem deyə Amproductis var, Gisianobis var da. Bu məhsulun son istifadə müddəti nə vaxta qədərdir? Nə bilim, Ozdaxud Degembramdir. 25 dekabra qədər. Ondan sonra Rze sədəri, süt hardadır, soruşurlar. Qamum qəvit, arxamca gəlin. Ya da belə deyə bilər, meorəri kişi, mesamet haroze, xelmar cünüv. İkinci sırada, üçüncü rəfdə, sağ tərəfdə. Bilmirəm, yəni çox-çox sözdən istifadə edə bilər. Ancaq budur, yəni orientasiya, başa salmaq, hardadır, necədir, bu barədə ola bilər. Yenə Elif Halil yazır, bank kartı almaq üçün hansı sözləri bilmək lazımdır? Angarışız qarxına mində, hesab açmaq istəyirəm. Bu soruşacaq, nə üçün? Ristviz, Saxelpaso, Saxelpaso barati, maaş kartı. Məsələn, yəni başqa nə cür kartlar olur bilmirəm. Sonra artıq sizdən məlumatlarınızı soruşacaq, yaşınız, ünvanınız və s. Yenə Elif Halil yazır, If you love something, fight for it. Tu, qiq var sırağıtsa, ibrzole mistviz. Anonim yazır, mən bununla maraqlanıram. Naxı, davi, naxı, şəxədə, şəyəmutmə, qadamutmə, moməxmərə, daməxmərə, şəyəmutmə, qadamutmə, naxı, davi, naxı, şəyəmoda, bunlar arasında nə fark var deyir. Çox yaxşı sualdır. Bu barədə ayrıca videomuz olacaq. Biri var, buradan baxa bilərsiniz. Və yenə də çəkəcəm təbii ki. Mis Qasımova yazır, səni sevirəm, miqvarxar. Ya da daha tam versiyası, məşən miqvarxar. Sən məni sevirsən, məşən qiqvarvar. Ya da şən məqiqvarvar. Yenə Mis Qasımova yazır, nə şirin, nə minnoş, balaca uşağa filan demək anlamında. Rəsaqvar eləyə, rəsit soçxləyə. Mis Qasımova filan şey neçəyədir? Es rəqirs, bu neçəyədir? Məsələn, Es kurt tuki, rağirs, bu kutka neçiyədir, bu gödəkçə neçiyədir? Es berangi rağirs, bu köynək neçiyədir?
Teşekkür ederim. Hoşdur ve bağışlayın ifadeleri Miss Kasımova yazır. Teşekkür ederim. Madlova. Hoşdur. Arapris. Hoşdur. Eğer hoşdur teşekkürün karşılığında deyilirse o zaman Arapris. Ancak eğer bir işi hoşlukla gördümse, bu iş görür beni hoşdursa onda Siyamovnebit. Bağışlayın bodişi. Çaşıb bodişit demeyin. Çok yanlış bir ifadədir grammatik baxımından. Bodişi. Səndə 79-91 yazır. Xəstəxanaya getsəm müalicə olmağa necə deyim? Ekoskopiya rentgenə çəkiləsiyəm. Ekoskopiya onda qadaviqo. Ekoskopiya çəkilməliyəm. Rentgeni onda qadaviqo. Rentgenə çəkilməliyəm. Anonim. Gələn çəkilişdə rəqəmlər haqda məlumatda verin. Başda. Gələn olmasa da ondan sonra ya hansısa videomuzda olacaq. La yılı yazır. Salam, olarsa xəstəxanada necə danışmalısın? Həkimlə necə danışmalısın? Bu barədə danışardınız. Xəstəxanada danışmaq barədə olacaq ayrıca videomuz. Burada demək istəmirəm. Vaxtımız alacaq. Vagif Eyyub yazır. Feillərin zaman və ismin hallarına görə dəyişməsi ilə əlaqəli cümlələr təhlil edərdiniz. Ayrıca videolar olmalıdır bunlar barədə, uzun mövzudur. Anonim gəlir yenə, o idarə edir, nə isə. İdarə etmək martva. Məsələn, o ölkəni idarə edir. İs martavs kveqanız. Ancaq maşını idarə etmək də olar martvadan istifadə edərək. İs martavs mankanız. Mev martav, şen martav, is martavs. Çünv martavt, tkven martavt, isini martavin. Növbəti sualımızda anonim yazılmayıb, ancaq mən nədənsə bunu anonim olaraq səsləndirmək istəyirəm. Nəsə yazıb, oxuya bilmirəm və belə başa düşürəm ki, belə yazıb. Gürcü xanımlarla ünsiyyətimiz və onların mahnıları. Əslində xanımlarla deyil, başqa nəsə yazılıb burada, mən xanımlarla başa düşürəm. Mahnıları çatdırıram, ancaq tanışlıq ifadələri ilə maraqlanırsınızsa, bu barədə də video çəkə bilərəm. Bir şəxs necə tanış olmaq olar? Nə ki, xanımlarla, bəylərlə də. Məsələn, yəni, kimin kimlə tanış olacağı, kim tanışlığa başlayacaq, bunun heç bir əhəmiyyəti yoxdur məncə. Ona görə də, əlaqsızda, yəni, dildə sizinlə tanış olmaq olarmı orada görünmür kimlə tanış olursunuz. Yəni, bu cins görünmür. Ona görə də bu barədə də video çəkə bilərəm. Və kim istəyirsə elə istifadə edə bilər. Kartulat yazır. Kartuliyeniz şəsəxi bratəris. İsədəc kartuliyeniz şəsəxi vəqəb qoyala pərs. Kəms video əbs. Nusiri tədəd. Çox sevdiyim dostum yazır. Boxaşvili nazi. Cəliyən maqari qoqoxar. Dediyim adı baba nazi. Esrəc avqit xətəm izrəcə cəliyən qamı xərda. Xəqidir avqit xolub da vajqərib video şiç. Qidəc halqə mixəriyam. Dediyim adı baba da Միխարերով ասե մոտմինեմի տատվալիրև չեմ ստատուսամս մի ուխադավադի միսարով արպեր երգեսմիս։ Ձիր տադատքի ուր թավ Ազերբայջանում ձենդադավեպս կարտուլ թարգմած։ Մագրան մայց։ Մատլոբա մեմ էտքմիս մկոնի ասետիմ խարդաջերիստ Kvən qidulobd, isini qidulobən. Mə viqidi, şən iqidi, is iqidis. Çvən viqidit, tkvən iqidit, isini iqidiyan. Mə viqidə, şən iqidə, man iqidə, çvən viqidət, tkvən iqidət, mat iqidəs. İndiki və gələcək zamanlarda sıyla bitməlidir. Mə qidulob çantas, mə viqidi çantas. Amma keçmişdə mə viqidə çanta. Yenə anonim, ölmək feilini zamana görə yaza bilərsiniz mi? Mə qudəbi, şən qudəbi, is qudəba, çvən qudəbi, tkvən qudəbi, tisini qudəbiyan. Ancaq bu elə bir feildir ki, şəxslər çoxaldıqca feil də şəkilini dəyişdirir, tamamilə başqa feil olur. Başqa misal çəkə bilərəm, məsələn, Azərbaycanda bu misal çəkə bilərəm. Mən atıram bir şeyi, ancaq çox şeyi tökürəm. Çox şeyi atıram demirik, çox şeyi tökürəm. Eləcə də gürcü dilində vaqdib bir şey atıram, amma qri çox şey tökürəm. Gürcü dilində də ölmək də dəyişir. Məsələn, biz ölürük deyəndə çönv qudəbit demək olar haradasa, amma daha qramatik çönv ixotsəbit. Siz ölürsünüz, tkvən ixotsəbit. Uzaq olsun. İsini qudəbiyən daha yaxşı olardı, isini ixotsəbiyən. Ancaq daha çox bunun mənası belə qırılmaq da deməkdir. Yəni, qırılıb bitmək, ölmək, hamının birdən qırılması. Ona görə də qudəbit, qudəbit, qudəbiyən
istifade edirik. Me moqudebi, shen moqudebi, is moqudeba, chven moqudebit, tken moqudebit, isini moqudebian. Keçmişte me moqudi, shen moqudi, is moqda, chven moqudit, tken moqudit, isini moqudnen. Ölürdük de diye bitmemiş. Mevkudebodi, şen kudebodi, is kudeboda, çön kudebodi, tutkan kudebodi, tisini kudebodne. Böyle. Bence soruların ekseriyetine cevap verebildim. Gelecek sual cevap videosunda da sual vermeyi unutmayın. Ve bir şey de soruşmak istiyorum. Sizin teklif ettiğiniz bir format var. Mesela daha nece ne tipte videolar çekebilirim? Bu bayağı tekliflerinizi bu videonun altında şerhlerde gözleyeceğim. Yani sizin için dil öğrenmek prosesini daha nice asanlaştırabilirim. Bundan əlavə çox sual gəlir ki, məsələn, dili bilirəm ancaq danışa bilmirəm. Feilləri çox yaxşı yazıram ancaq danışanda istifadə edəndə həmin an ağlıma gəlmir, danışa bilmirəm və s. Öz güvən qazanmağı, dil barədə və yaxud başqa işlərdə bunlar barədə video çəkmək istəyirəm. Çünki çox əhəmiyyətlidir. Bəziləriniz aranızda çox yaxşı bilirsiniz dili, ancaq sırf nə bilim, nədənsə danışmaq problemi var. Bilmək yox, danışmaq problemi. Ona görə bu vaxtda video çəkmək istəyirəm. Sizin təklifləriniz varsa yazın. Çox böyük həvəslə oxuyuram mən şərhlərinizi. Və beləcə bir-birimizlə fikir mübadiləsi aparaq ki, daha yaxşı nəticələr əldə edə bilək. Gələn suala cavab və yaxud hansısa videoda görüşənə dək. Arqat, məqobrəbo, tavs qalub tıxilidit.